Dövlət Təhlükəsizliyi Xidmətinin rayon icra hakimiyyətlərində apardığı uğurlu əməliyyatlar və rüşvətxorluq faktlarının aşkara çıxarılması bəzi rayon başçılarında ciddi narahatlıq yaradıb. Axarazın məlumatına görə uzun müddətdir ənənəvi qaydada fəaliyyət göstərənlərdən biri də Bərdə rayon icra hakimiyyətinin başçısı Vidadi İsayevdir. Artıq İsayevin göstərişi ilə ictimai işə cəlb edilən şəxslərin kartlarının qaytarılması prosesinə başlanılıb. Qeyd edilir ki, ictimai işlərə cəlb edilən şəxslər Bərdə şəhər bələdiyyəsinə dəvət edilir və onlardan izahat alınır. İzahatda isə sözü gedən şəxslər könüllü olaraq bildirirlər ki, maaş kartları hər zaman özlərində olub. Heç vaxt icra başçısının seyfində saxlanılmayıb. Bu gülünc izahatın niyə alındığı və hansı qara gün üçün saxlanıldığı bəlli olmasa da, bu Bərdə icra hakimiyyətində ilk belə cəfəng əməliyyat deyil. Bir müddət öncə İsmail rayon icra başçısının karantin rejimini pozduğuna görə prezident sərəncamı ilə töhmət almasının ardınca Bərdə icra başçısının onlayn konfransa tibbi maska ilə çıxması birmənalı qarşılanmamışdı. Onlayn konfrans zamanı tibbi maskadan istifadə tələb etməsi başçını gülüş hədəfinə çevirmişdi. Bərdə rayonu ilə bağlı daha bir məlumat isə orta məktəb müəllimlərinin maaşının kəsilməsidir. Rayondakı mənbənin verdiyi məlumata görə Dövlət Təhlükəsizliyi Xidmətinin ciddi əməliyyatlarına baxmayaraq, Bərdə məktəblərində müəllimlərdən pul yığılması bu ayda davam edib. İddia olunur ki, müəllimlərə onsuz da işləmədikləri, onlayn dərs keçmə imkanlarının da məhdud olduğunu bildirərək, aldıqlarına şükür etmələri məsləhət görülüb. Daha bir məraqlı məqam Bərdə icra başçısının Yevlaxdakı evi ilə bağlıdır. Qeyd olunur ki, icra başçısı Yevlaxda yerləşən mülkünün böyür başındakı evləri alaraq həyətinə qatıb və villasının əzəmətini artırıb. Yevlaxdakı mənbənin verdiyi məlumata görə İsayevin alıb villasına daxil etdiyi ev sürücüsünə məxsusdur. Belə ki, Vidadi İsayev sürücüsünün evindən bir neçə dəfə baha qiymətə 50 minə kənarda ev alıb və onu sürücüsünə bağışlayıb. Əvəzində isə villasının arxasında yerləşən sözügedən evi öz həyətinə birləşdirib. Yevlax Bərdə yolunun üzərində hazırda yerləşən balıq və təgələrinin də Vidadi İsayevə aid olduğu iddialar sırasındadır. Bildirilir ki, vaxtilə həmin ərazilərdə qaçqın və məcburi köçkünlər məskunlaşıb. Daha sonra dövlət proqramı əsasında onlara mənzillər inşa olunub və məcburi köçkünlər həmin mənzillərə yerləşdirilib. Boşalan əraziləri isə İsayev qohumlarının adına sənədləşdirərək orta balıq sənayesi qurub. Faktla bağlı sözügedən qurumlara sorğu göndərilib. Verilən cavabı sizlərə təqdim edəcəyik.